من سجل محفوظ منام وطن سمیان انسان Alo. Ha, çox sağ ol, yaxşı yaxşı, nə tərsiz? Ha, düz dedin, ha. Laçındır. Ha, 3 gündür gəlmişik. Axşam da Allah qoysa oğlumun ad günüdür. Ad gününü burada qeyd edirik dayı. Ha. Siz də yığılın gəlin, uşaqları da götürün gəlin, gözləyirik. Ha. Oldu, sağ ol. Ana, Ayana, məhkəmə qayıdacağım. İnşallah.